Azərbaycan ədəbiyyatında romantizm ədəbi cəryanının əsas nümayəndəsi, şair, yazıcı, dramaturq, milli romantik şeirin və məzum vaciənin banisidir. Hüseyin Cavid doğma adı Hüseyin Abdullaoğlu Rəşidzadə olmuşdur. Hüseyin Cavid 24 oktyabr 1882-ci ildə Naxçıvanda ruhani ailəsində anadan olub. İqtidai təhsilini Naxçıvanda Molla Məktəbində, orta təhsilini Məhəmməd Tağı Sidqinin Məktəb-i Tərbiyə adlı Yeni Üsulu Məktəbində alıb. 1899-1903-cü illərdə Təbrizin Talibiyyə Mədrəsəsində təhsilini davam etdirib. 1909-cu ildə isə İstanbul Universitetinin Ədəbiyyat Şöbəsini bitirib. Əvvəlcə Naxçıvanda, sonraca Gəncə və Tiflisdə 1915-ci ildən isə başqa müəllimçidir. Hüseyin Cavid dramaturgiyası. Ömrünün sonraca illərində Hüseyin Cavid daha çox dramaturg kimi tanınır. Onun fəlsəfi və tarixi faciələri, ailə mənşət dramları, üslub yazısı, ədası, yeniliyi baxımından Azərbaycan dramaturgiyasında yeni mərhələ yaradır. Bununla yanaşı qələmə aldığı ana əsəri, Maral, Şeyda, Uçurum, Afət, Xəyyam əsərləri ilə milli teatr mədəniyyətinin inkişafında qüvvətli təsir göstərib. Hüseyin Cavidin iç dram əsəri anadır. Daha sonra məzun faciəyə kimi qəbul edilən əsər 1910-cu ildə qələmə alınıb və ilk dəfə 1913-cü ildə Tiflisdə Cüdyo Şirkəti mətbəəsində kitabda şəklində şübhü görüb. Əsərin yazılış tarixi Cavidin Gəncə həyatı ilə bağlıdır. 1909-cu ildə İstanbulda təhsilini yenidə bitirib Naxçıvana qayıtmışdır. 1910-cu ildə İstanbul Universitetində yaxşı tanıdığı həmkarı görkəmli ədəbiyyatşünas və tənqidçi Abdullah Solub, yəni Abdullah Solub dəvəti ilə Gəncəyə gəlib, ruhani məktəbində müəllim kimi şəhərdə başlamışdır. İki ədəb ünsan tapdıqca ədəbiyyatın və teatr sənətini söhbət edirdi. Elə bu əsrdə Cavid Avropa teatrını şərq ləvətlətli yeni çalanın meydana çıxan modelini milli sənətimizə gətirmək üçün düşür. Bu niyyəti onun ana əsərinin qələmə almağı sadə sövb edir. Ana əsəri Hüseyin Cavidin dramatik əsər sahəsində ilk qələmə təcrübəsi olsa da həm ideya, həm fabula etibarı ilə çox gözəl əsərdir. Məlumdur ki, anı faciəsinin mövzusu Dağıstan həyatında almışdır. Əsərin baş qəhrəmanı Səlma Azərbaycan ədəbiyyatının karakterik olan tipik ana obrazıdır. Dağıstan xalqlarının onların temperamentinə xas, əhval ruhiyyənin hüküm sürdüyü əsərin əsas xəttini Səlma ananın oğlu Qanpuladla onun rəqibi Orxan obrazında olan eşq oğluna mübarizəni faciəvi sonluq olduysa da, dramaturgun təbrik etmək istediği əsas ideya Qafqaza müsəlman xalqlarının məxsus qonaqpərvərlik, düşmənin belə olsa sənə sığlanan mərhəmət göstərmək kimi mənəvi xüsusiyyətlərini təbrik edir. Əsərdə İsmət, Orxan, Qanpulad, İkinci dərəcəli obrazlar səhnəyə gəlsə də hadisələrin mərkəzində baş qəhrəman Səlma ana durur. Əsərin böyük bir hissəsini ananın monoqları təşkil edir. Bəlkə də Azərbaycan tamaşaçısı ana dramına qədər bir obrazın səhnədə bu qədər daimi zal ilə dialoqa girməsinə şahid olmamışdır. Ana monoqları sonralar ədəbiyyatımızda yeni ana obrazının yaranmasında bir vasitə təsir göstərir. Məsələn, ananın oğlunun gözləri qarşısında öldürdüyünü, evdə sığandaq verdiyi ilə qatil Muraddır. Eləmək buna görə də Hüseyin Cavid varət olandan sonra onun iç nəşrinin əsərlərindən biri ana peysi oldu. Hüseyin Cavid ana əsərini birinci dəfə və tamaşaçılar tərəfindən maraqlı qarşılanıb və uzun müddət repertuarda qalıb. Hüseyin Cavid 5 dekabr 1941-ci ildə 59 yaşında depresiya qurbanı olmuşdur və onun dəfniyi Naxçıvandır. Hüseyin Cavid 2023-cü 140 ili kibridir. İndi isə ana tamaşasına baxmağa sizi dəvət edirəm. İştirakçılar Səlma ana, Qanpolad, İsmət, Qanpoladın nişanlısı, Çərçəb qızı, Səlim İsmətin qardaşı, gənc birləşçi Səlimin arkadaşı, Orxan İsmətə vurulmuş bir dəlilanlı, İzzət və Murad. Səhnə Dağıstanda otlu ağaclı kiçik bir baxça ərsidir. Baxçanın yanında sadə və fərqanə bir evciyə görülür. Uzaqda lətifli rəngarəng buludlar, yüksək və mavi dağlar nəzərə çarpar. Səlma qapı önündə oturub, pək düşüncəli görünür. 2 dəqiqə sonra qalxıb, yüzünü göy səmtinə tutar. Sinirli və həyəcanlı bir səslə. Ey mərhəmət çanı, ey ulu tanrı! Ey yerlərin, göylərin hökmdarı! İnayət qıl yox başqa bir havada, yalnız varım yoxum, tək bir oğlum var. Ah, Qanpolad, nuri didəm evladım. 3 ay var ki, məktubunu almadım. 3 ay var ki, taqət qalmamış bəndə. Gözüm yollarda intizar içində. Ah, gəliyor İsmət, nasıldı məhcub? Qız
məktub. İşte məktub. Kimdən quzum? Qampoladdan. Kim verdi? Qonşumuz qorxmaz oğlu Müslimdir. Nasıl qampoladın? Şükür sapsan var. Gəlmiyor mu? Məktubda yazmış tamam. Ah gözəl ismətim otur evdə sən. Biraz tək başına çalğı çal eylən. Ben de məşğulda şimdi her ne varsa oğuzdurup tez gəlirəm. Of Qampolad kim bilir şimdi nerede? Ben burada yalnız o gürbət ellerde. Bir yıl evvel nişanlandım ben ona. Talim ucundan düşman olmuş bana. Artık onsuz her şey gözümde məhsun. Bir an olmadım hayatımdan memnun. İzzet, İzzet, sen bir tarafta dayan bekle, sakın İsmet seni görmesin. Kim bilir, belki o evde yoktur. İşte o karma sesi. Ne kadar oldu bir sağlı. Evet, ben sorumlu, ben sorumlu sizi. Ah kız, ne bak, sultanlara layıkdır. Evet, zalim, Qampolada aşıkdır. Her gün haber tutar gelip gelende, onun adı bir an düşmez dilinde. Zalim kendi üstünden habersiz. Bilmiyor ki, eşkinden divanayız. Bilmem ona nasıl dert anlatmalı, yalnız yalvarmalı, korkutmalı. O kızda bir böğüşlük var. Onu gördüğüm zaman ruhum sarsılır. Dilim söz söylemekten aciz kalır. Orhan, sen bir gitsen, düşünmürem. Billah bu hava sen asla yaratmaz. Peki ne yapmak gerek? Bırak bazen, o kız kendisiyle bir sana yalvarsın. Hayır, bu iş mümkün değildir, haşa. Ben ona gelip derdimi baştan başa anlatırım, hoşrak olur. Üst tutur, dert dersen. Gel yeme, Orhan hiç daha aciz değil. Haydi İzzet, suslu qarmaq, sən çəkil. İnan ki, alt üst eylərəm aləmi. İsmət Orhanı rədd edər, öyləmi? Yaşar dağlar başında qartal kimi, qoşar səhralar başında maral kimi. Bəndən başqa bulamaz bir ənisi. Ah Orhan! Nə var, nə yox? Çox şükür, qan qorxdan bugün məktub gəldi. Nərdə Səlma? Qomşuya getmiş, şimdi gəlir. Pək əla, fəqət niçin? Getmiş mollaya bulsun, məktubu oxusun, xatirizəm olsun. Peki evde kim var? Kimsə yok. İsmət, Allah istəyirsin. Nədir bu halət? Bəs bənzin solmuş, çöhrən dəyişmiş. Kolay gəlməsin sənə bu iş. Evet, doğru. Fəqət merak intizar biraz sığmış mənim. Gəlib halım var. Qampolad istin qüvvətdə sönülsün, sən burada ancaq sol. Qarı çəyək düşün. Lakin təmindən başqa çare nə? Yazıb İsmət, yazıb sənin üstünə. Benim gibi bilinəcə aşıqlarken. Ah sus Orhan, sus. Orhan, işte varlığımda gördüğüm nişan Qampoladdan yadigardır bana. Ömrüm olduqca bağlayan ben ona. Bir yüzükdən belirləsin ihtiras. Evet, bu bir zəncir, hiç kırılmaz. Onun heç bir mənası yoxdur. O bir boş xəyaldır, səni qorxudur. Sus Orhan, Allah için çekil git. Mərhəmət qıl, insafsız olma. Ya Cəlal canı, ya Hərtəzə canı. İşte sən, işte xəncər, işte Orhan. Orhan, billah yazıqlar olsun. Sənin kimi bir digidə çox ar olsun. Kətçüsü xəncər. Ah, Səlim. İsmət, söylə Qampoladdan. Nə xoş xəbər var? Bilmək. Nə etmiş? Bilmək. Səlma nərdə? Qomşuya gitmiş. Niyə? Məktubdan bir xəbər. Fəqət bir təlaş var sənə yüksündə. Nasıl təlaş? İşte sən, işte cührən. Səndə bir iş var, gizliyorsun bəndə. İnan ki, yok heç bir gizli iş. Ah, söyleyim, söyleyim qardaşım. Ancaq bu sirri bir sən bilmək, sən bilmək. Baxçaya çıxmışdım, Orhan göründü. Nasıl Orhan, bu kim, bu hangi Orhan? Qomşumuz Xanzada zəngin bir zaman. Məktubdan Qampoladdan əhval soruşdu, cavab verdim. Bir zaman qüvvətindən, varından çox söylədi. Sonra bir de Nilan'la eşk elədi. Gəl də salım dedi, başqa bir yana. Peki cevap vermedin mi sen ona? Emin ol, pek güzel cevaplar verdim. Nihayet. Def ol dedim, gözlerine tükürdüm. Öldür dedi, Orhan öldür, işkenceden kurtulsun zaman. Nihayet. Sakın, sakın, sakın. İsmet, kızım, müjdemi ver müjdemi. Bundan sonra cüz sevin tərk et gəmi. Şükür, çok şükür, sap sağlam, könlü şad. Bu gün yarın gəlmək üzrə Qampolad. Allaha şükür, gəlmək üzrə mi? Hay hay, yazdığından bəs bəllidir ki bir ay. Tamam bir ay tədarüş etməkdədir. Çox ehtimal var ki bu akşam gəlir. Evet, bu akşam ya sabah qavuşdurur sizə o qadir Allah. Rüsxət versəniz, şimdi gedib evimizi söylərim deyiz.
Anam gül hep ünkesidir. Heç rahat deyil. Heç kızım. Çok gecikmə. Ya Rəbb, şükür dərgahına çok şükür. Sənmə daqibət bir gün görür. Sənmə bacı, müjdəmi ver, müjdəmi. Nasıl müjdə? Orhun gəldi. Köydə mi? Evet, köydə, şimdi gəlir. Ne müjdə istərsin, Aslı Hanım? Sən nə istərsən, fark etməz. Ah, ne büyük kadın, büyüklükdə, mərhəmətdə seçilmiş, alicanablıq boyuna biçilmiş. İşte gümüş kəmər, həm də yepyeni. Sonra yenə məmnun eylərim səni. Ah, bu qurşun nə? Ruha dəhşət verir. Aman yarəb, hep tüklərim ürpənir. Köydə yenə qanlı bir atışma var. Yoxsa yenə çarpışır mı qaçaqlar? Eyvah, can qurtaran yox mudur? Nə var? İmdat, həmişə imdat, qurtar məni. Gəl, hiç qorxma, hiç sıkılma. Ah, mərhəmət, yoxsa məhv edərlər məni bu saat. Gəl oğlum, gəl evdə bir tərəfdə saxlan. Allah böyüşdür, bir şey olmaz inan. Allah razı olsun. Səlmə Muradı evində gizlədər. Bu vaxt Səlim əlində xəncər, xaini axtararaq Səlmə anadan qatilin yerini soruşar. Səlmə ana qanpulatdan xəbər istər. Səlim Orxanın İsməti sevdiyini söylər. İsmətə qovuşmaq üçün qanpulatın bu gün gələcəyini öyrənər. Bu onu öldürmək üçün qarşısına çıxar. Lakin qanpulat Orxanı və İzzəti vurub öldürür. Bu arada Murad qanpulatı qəlbindən vurar. Gəl ana, oğlun gəldi işte. Oğul, oğul. Of ana. Can qanpulat. Ah, sana kim qıydı, kim, hancı cəllat? Ağlama, hiç kimsə qıymamış bana. Düşmanım kanlı talihimdir, ana. Ah, Qanpolad, çaşı məhv olaydı, görməyəydi. Çaşı məhv olaydı, Səlma, görməyəydi sən alqan içində. Ah. Ah, Murad, alçaq Murad. Durma sen de, haydi fırsatdır, intiqam almalı. Səlim, istemez. Səlim, bırak, boş yere tökmə qan. Ben kendim aldım onlardan intiqam. Ah yavrum, sen rahatsız olma. Nasıl, yaran nasıl? Yandım ana, alevlendi kalbim. Tükendi səbrim. Ah biraz su, ateş almış her yerim. Ah evladım, su zarardır sana. İsmet nerede? Çağır gelsin bana. Şimdi buradaydı, evvel. İsmet, gel, son nefesimdir. Gel, gel gidiyor Qanpolad. Ya Rəbb, merhamet, merhamet ya Rəbb. Elvida, elvida, gözəl İsmet. Ah, Qanpolad! İsmet, eyvah! Elvida, əşhədü ənnə la ilahe illallah. Ah, seni çok gördü Tanrım. Qızıl güllər açmış köksündə yavrum. Yalnız bırakmam əsla səni. Ben senden daha müstəhəqim İsmet. Qanpolad, sen de tez unuttun beni. Allah təhəmmül ver, səbir ver. Açıl, yarıl, parçalan ey alçaq yer. Ah, ben ne yaptım, ne günah işledim. Durduğum yerin nəhət elədim. Qanpolad, işte qıydığım nevcaban. Tükənməz bir uyğa dalmış ama. Hayır, bundan sonra durulmaz burada. Tez savuşmak gerek başka bir yurda. Yoksa buğum buğum doğrarlar beni. Kurtaracak bu yolu havadar beni. Aa. Qonaq kardeş dur, telaş etme sen. Korkma bir zarar gelmez sana benden. Çünkü ben evvelden söz verdim sana. Qatil olsam bile Selma vermez seni ele. Aman ah ne büyük bir kadınsın. Ama senden bir ricam var. Senin adın ne? Sərkəz Murad. Ah oğul oğul. Qəhrəman oğul. Qanpolad! Öldürdüyüm Qanpolad, Səlmə fəna! Murad, sən həm gəlibsin, həm mültəci. Burdan sağ qurtulub gedərsin şimdi. Amma bilməlisin ki, şu qanlı aslanım, şu qaydığın zaman oğlumdur. Ah Səlim, nəredəsin? Gəl işte fürsət, qanlımız burada. Sus kızım İsmet, sus! Qonaq, gelip bir qonaq verilmez hele. Ah
Hayır, böyle vizansız şöyle şöyle. Amandır yavrum, bildin mi? Rahim beni rüşte işte. Evet, doğrayım, məhv olmalı zalim. Ah, bir alçağa mərhəmət nə lazım? Qanlı bir canavar sağ bırakılmaz. Ben bir hainim, öldürün. Hiç olmaz. Yaşatma ana, bence hala filla yaşamak ölmekten evla. Hayır, sen benden eylerken iltica. Söz vermişim, dönmem sözümden asla. Yarab, ne bəxtiyarım şölenler. Git namert qonaq get, alçaq mülteci. Git miskin, herif git, cəllad yırtıcı. Git vicdansız, kendini qurtar yaşa. Ancaq vicdansızları bəslər dünya. Mərhəmət, yarab mərhəmət inayət. Təhəmmül ver, qalmamış bəndə taqət. Ah, qəlbim az qalır partlasın Allah. Allah, nə bədbəxtana oldum eyvah. Həsrəti könlümdə can verən evlad. Ah, qəhrəman oğul, naçam qan polad. Haman oğlunu qucaqlayaraq şiddətli və yıxıcı qışqırıqlar içində boğulub düşər. Bu sırada Səlim ilə arkadaşı dəxi bir yer tərəfdən çıxaraq hiddətli və məbhud bir halda bağa qalırlar.